Dostlar, bugün sizinlə bir sehrimizi göstərəcəyiz. Kanala abunə olub, dəstək üçün videonu bəyənə bilərsiniz. İş fokusumuz, bakın, tez söhbidir. Tez təmizə bilərsiniz. Fokus, moks. Tez söhbid yoxa çıxdı. Fokus, moks. Bunun isə həlli budur. Əli bizə yapışdırırsınız, sonra isə çizərsiniz. Kley yaxşı olmalıdır, iki tərəfli kley olmalıdırsa siz fokusu göstərə bilərsiniz. Yaxşısa onun kanala abunə olmağı və dəstək üçün videoyu bəyənməyi unutmayın.